Çernobil partlayışının kabusa çevirdiği Pripyat şəhəri haqqında bilmədiklərinizi sizlərə təqdim edirəm. Gördüyünüz bu şəkillər həmən şəhərin indiki vəziyyətidir. Pripyat şəhəri Çernobilin 10 kvadrat kilometrlik təhlükəsi dairəsi olaraq adlandırılan bölgədir. Çernobil faciəsi yaşanan gecə 10 min nəfərin bir gecədə təxliyə edildiyi, şəhərin girişini hətta oraya yaxınlaşmağın belə qadağan olduğu, çox təəssüf ki, önümüzdəki 900 il içərisində heç kimsənin yaşamayacağı və tərk edilmiş şəhərdir. Pripyat, Ukraynanın şimalında yerləşən Çernobil qəzasına məruz qalmış və yaşamın mümkün olmadığı bir yerdir. Şəhərə çox yaxın yerləşən Çernobil nüvəsi stansiyasında 26 aprel 1986-cı ildə saat 1 radələrində 4 nömrəli reaktorda quruluş səhvləri və təhlükə sisteminin bağlanmaması nəticəsində partlayış baş vermişdi. 20-ci əsrin ilk ən böyük nüvə partlayışı olan Çernobil qəzasından sonra insanları sürətlə yayılan reaktiv sızıntılarından qoruya bilmək üçün ətraf şəhərlərdən gələn hardasa 20 kilometrlik bir avtobus korteji ilə şəhər 30 saat içində boşaldılmışdı. Ancaq sürətlə təxliyə prosesi belə nüvə partlayışının təsirlərinin qarşısını ala bilmədi. Rəsmi statistikaya görə 3 milyondan çox insan bu partlayışdan birbaşa olaraq zərər çəkdi. Dünyanın ən qorxulu hadisələrindən biri baş vermiş Çernobilda demək olar ki, həyat tam dayanmışdı. 1986-cı ildən bu günə kimi Çernobilda bir nəfər olsun da yaşamamışdır və insanlar öz evlərindən əşyalarını belə götürə bilməmişdilər. Çernobil hadisəsi nəticəsində minlərlə insan çox böyük fəlakətlərlə üzləşmiş, 50-yə yaxın insan isə ölmüşdür. Yeniyetmə uşaqların triyot xərçəyinə tutulma halları 10 qat artdı və anormal uşaq doğumları 200%-ə qədər artım müşahidə olundu. Gələcəkdə 7 milyon insanda hələ də bunun təsirlərinin olacağı ehtimal var. 2,5 milyon hektar əkin sahəsi yararsız hala düşdü və torpağın radioaktiv maddələrdən təmizlənməsi üçün minlərlə il lazımdır. Aparılan araşdırmalara görə 9 il bu bölgədə heç kim yaşamayacaq və radioaktiv təsirlərin tam olaraq yoxa çıxması üçün 48 min il lazımdır. Yəni, Pripyat şəhəri 26 apreldəki təmiz günlərə qayıda bilməsi üçün 48 min il gözləməlidir. Kanalımıza abunə olaraq maraqlı videolar və maraqlı məlumatlar əldə edə bilərsiniz.